Səhər saatlarından Bakıda havada qəribə və kəskin qoxu hiss edilib. Yanıq qoxusu paytaxtın Həzi Aslanov, Əhmədli ərazilərində və Yasamal rayonunda daha çox hiss edilib. Təkə yanlıq yeri, sonra toq yanlıq yerləri 308-in həyətində yandırılırlar. Belə iyi də, elə biləsən, elə bilirəm ki, evdə yanlıq yer gəlir də. Pəncərənə astım evə havalandırmaq üçün iyi gəldi. Dədim yəqin nəsə həmişə bizim binada yanğın olur. Su atım da həminiyi hiss elədi. Evdə ancaq atamdan mən eşidəmişdilir. Məsələn ilə Bağlay ekologiya və təbiət sərvətləri nazirliyindən İTV-ə bildirilib ki, havada yayılan kəskin qoxunun səbəbi araşdırılır və ictimaiyyətə bu barədə məlumat veriləcək.